Fikirləşin ki 4% səsdə oynayıram, hələ də qulağım zırılır. Biraz artırım, yaxşı 6 eləyim, çox aşağı oldu. Bəzən oyun səs dizaynı vəbşey, yəni fufulodur bu oyunda. Çünki çox yuxarıdır səs, başa düşürsüz. Çox yuxarıdır. Və ekranda gördüyünüz Gus'la Kapitan Price'dir. Interceptum kanalında Modern Warfare 2 2022 seriyasına baxırsınız. Daha doğrusu davam edirsiniz baxmağa, hələ də baxırsınızsa bu videoya. Neyse, burada bölüşürlər bunlar. Neyse, şey eləməyək, keçməyək. Biri perimetri götürürdü, biri də o bir tərəfi. Deyir, barjada görüşəcəyik, barja gəmidir. Yük gəmisi, yaxşı, sizin arxanızda gələcəm. Və biz bu şagalat Gus'la oynayırıq. Bəli. Getduq, getduq, getduq. Deməli oyun seriyasının sponsoru kimdir, kimdir qulağını tuturam? Əlbəttə ki Kral Games. Bəli, Kral Games, artıq disk almağa ehtiyac yoxdur PlayStation üçün. Yazırsınız Kral Games-ə, ödənişi 150 üsuldan biri ilə eləyirsiniz. Oyununuzu alırsınız, rahat oynayırsınız. Bəli. PlayStation Store-dan qat-qat ucuz, disk almaqdan qat-qat ucuz. kralgames.az. Mən hara getməliyəm? Vsyo, başa düşdüm. Ya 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 ya, sudan boğuldum. Hala suda boğuldum. Aha, R1. R1 hansıdır? Hə, R1 budur. Daha gözlə. Hop. Bu getdi. Qəşəy serjant deyir. Sprite. Gözlə, bunun silahı var idi. Getdi. Ava, sigaret baxın, suyun altında yanır. Getdik. Başqa AP-850. Bu niyə götürmürük? Tapanca götürdüm, kapitan. Ehtiyatda olanla deyir. Yəndən yenirəm atma bıçaqları. Call of Duty oynayıram. Mən burada bıçaqla gəzir. Ehtiyatda ol, görürlər səni. Pox yiyirlər. Oh, yiyirlər, mən gördülər. Suyun altı itirəcəklər sən. Ala, mən başa düşürəm. Su itiz adam suyun altında dayanmadan nəfəs ala biləyim. 4 gülləm qaldı. Ayda, kaş bıçağı götürərdim. Mən ora getməliyəm. Mən düşünməmişdim ki, portda mən... Bu şarik tapancasıdır, başa düşmədim. Suya qumbara hansı ağıllatdı? Oha. Ay ananı deyir, o nə idi? Laxman sub. Aha, gözlə, gözlə. Bu, mən nağardım, Ay bilə, mən nağardım, Gözlə gəlim tapanca, bıçaqları götürüm. Buradaydım, o bıçaq söhbət. Aha, tapansa götürdüm, qəşək. Gülləm, bir gülləm var. Amma öldürməli çox adam var. Nə gözəl, nə gözəl. Əladı ki, buna bax. Buna bax, buna bax. Oh, vurdum, nə əcəb. Qaz, əlasan deyir. Bilirəm də mən əlayam, amma gülləm yoxdur. Tapansam onu düşünmür. Aha, necə eləyək? Necə eləyək? Bu amıxı öldürmək lazımdır, bax. Salam. O, çatmadı. O, yaxşı. O, qumbara suyun altına, nə gözəl. Bu da belə. Neçədən tapan, neçə bıçaq getdi. O, qəşək güllə verdim, sağ ol, öpürəm. Barca yaxınlaşırıq, Alcatala'da dənizdə batırırıq deyir. Ora mümkün qədər tez gedim, vaxtımız yoxdur. Ah,
Bıh, elə də olar. Düymələri səhv saldım, amma yenə də tutdu. Mission failed successfully, başa düşsünüz. Düymələri səhv saldım, yenə də amma istədiyim nəticəni əldə elədim. Mən ara gedirəm. Aha, o bir tərəfə gedik, gedək, gedək, gedək. Aha, orada bir dənə amıq var. Gözde görürüm. Amıq oradan məni görürmü? Oh! Bir gülləyə qəşək. Hədəf deyir bura üzür. Hədəf ara üzür. Hədəf heç ara üzmür. Hədəf heç ara üzmür. Qoy, qumbaran niyə attılar mənə? Bo. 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 Bunlar məni gördülər. Bo. Bo. Bunlara bax. Dəydi ama o deyil, yani dəydi ama o deyil. Çətindir, başa düşsünüz, PlayStation'da çətindir. Konsolda, GamePad'da prizeli vurmaq. Noob idim onsuz da, bir de iki qat noob oldum burada yani. Noobun kvadratı oldum burada. Görün, başka ne var? Aha, patrol şeyini neyse təmizlə deyirdi. Patrolun şeyini təmizləmişim. Patrol yoxdur. Patrolda nə qaldı ki? Şo, qəşəy, buradan da görlə. Aha, oy, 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 orada amıqları görürəm. Gözlə görürəm. O amıqları nətər öldürəcək? Tərpənməyin. Amıq tərpənmə. Ayda, tərpənməzdin kar. God damn it. Ha sen de bu ne sen niye öyle yağlısan ya 3-4 günlüğü ölürsen. Yaman yağlıdılar ya bir günlüğü ölmür hiçbiri. Buna bak buna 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 buna. Bu ay siz çok. Aa, bu aa, yok kumbara yok kumbara yok kumbara yok. Oh ne kadar şey partladı. Bu bir. Bu iki. Burada bir tane damıq olmalıdır ha uzakta. O tane bak. Bu. Aa, bu bizimki de bu Price de. Price bize xilas edir gözde. Gözde, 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 gözde. Yox, Price'da çolaq daxı. Al. Gət tapança ilə qoyacaqdım da. Aha, kömək üçün təşəkkürlər. Nə təşəkkür? Özüm elədim də onu. Vur, qır bunu. Həmənlikdir. Leswell, şeyə gedirik. Gəmiyə. Şo, qulaq as deyir. İspan dili görünür ha. Hazırsan? Qutarmadı bu. Qutardı. Bryson 800. Uy da bu sağ çıxsaydı bizə bir dənə qoyacaqdı bu Bryson'ın. Şo, Bryson sən o. Oh. Aha, işıq raket bombası gedək. Buna bak, Las Almas, Meksikanlılar. Onlar nə gəzir burada? Leswell, İranlılar kartel sipariş eləyib. Adını deyirən John. Las Almas. Qasan kartellərin iş görür. Bir saniyə. Ba, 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 ba! Al, hər ehtimalı qarşı bilən. Barıcı, ancaq narkotik. Aaa! Yenə kartel. Burada kimsə var yatan. Bu nə dala? Nə qış heykəldi? Ölüm mələyi. Pul. Ayda nə zor dala bu heykəldən istəyirəm özümə də. Price əmi. Price əmi hardadır? Cost of heads. Cost of'u bildim. Cost of'dan sərf eləmir bizə. Aç görün. Bu ilk tuvalətdə idin sən. Təmizdir. Axtar görüm onun üstündə nə var.
Telefon. Cartel's meeting with AQ. Alcatel aynen saat 8'de görüşür kartel. Gracht adlı kafeni tap, orada nəsə baş verəcək. Nə vaxt? 1 saatdan sonra. Qəşəyə gedirik ora. Gedirik qonaqlığa. Hoppa. Buranı görmüşdüm. Bura Amsterdam'dı. Hətta bir iki dənə xiyar qəşəksəniz gəlib ilişmişdi buradakı Amsterdam. Realistik deyil zat. Bravo 6, xran, qoruyucu 1. Mən kafedəyəm. 2 nəfər stolun arxasındadır. 4 saatda. İranlılara oxşuyur. Yəni, nə qarla deyir? Quasan yeyirlər. Ödəniş keçirirlər. Elektron. Hə. Erotik shop. O. Gedək görək nə? 1-2 dənə deyir axırana var. Həll eləyərik. Poşum, gəlim yanına. Bıçaq, yox, zəhər, yuxu. CIA-nin zibirlərindən. Şeydir, deməli bizə şpris verdi, iynə. İçində zəhər deyil, yuxu dərmanıdır və uyda, bu nədə alıb bilir, realistik şey olar. Ala, bu oyun, mən həyatda bundan daha pis görürəm, başa düşürsünüz, bu oyun mənim... gözlərimdən daha yaxşı aydındır ya, deyən. Ara gedirik. Hədəfə bunun arxasıca. Bu Laswell'dir, Laswell. Getdi Laswell'ın arxasıca işinə. Gözlə. Körpün arxasında kartelin döyüşdür. Silahı çıxarma. Görək nə, görə ayrılırlarmı ya yox? Bombarsetkasına zarar var. Yanında ayda nə qışıq ördəklər var. Buna bax. Vəsəl, biri gedir. Mənə gedir, deyir. Mən onun arxasıca. Körpüdəki mənlikdir. Sakitcə deyir bunu şeylə. Ha, sakitləş. Ha, yoruldun amıq. Axıranıqı götürdüm. Körpü təmizdir. Əla, gəy anma. Haradasın ki sən? Hə, gördüm. Qoruyucu bir, ha. Hasan Ziyani. Aha, Hasan Meksikada deyir. Vaxtımız var onu saxlamağa deyir. Biraz dostlarımızla danışaq kartelindən olanlar. Qasan raketlə Amerika gəlsə, Amerika gəlsə, çox böyük siyahıda ölülər olacaq. Qurbanlar. John, təmizliyə aparmağa işimiz yoxdur. Qaq, başlarını qatmaq lazımdır, mənə nəsə var. Kafedə görüşək, qaz. Görüşək, harada? Hə, gördüm. Aha, Price-dan nəsə götürəcəm. Söhbət nədir? Qasan Meksikadadır. Qasan Meksikadadır. Qasanı deyəsən Amerikaya aparmaq istəyirlər. Nəsə belə bir söhbət var. Salam mələk. Ooo, bunun içkisini azar. Al. Bu nədə amıq? Granat. Amma fikir dağıdıcı. İşləməlidir. Laswell'ın yanına gedib başlayaq. Ooo, burada bizim hokkalar olacaq indi. Davay deyər, araq bir şey get. Aa, burada nədir? İndi səs ki olacaq, deyir. Qaz, Axrana var, deyə birini. Bu bir. Bu da ikincisi. Axrana götürdüyü sizin yanıca gedirəm, kapitan. O, qəşək. Bu, Glushit 50-dir. X-12, bir dənə var. P-890, belə silah var. P-900 bilirəm mən. Ara gedirik. Price-in deyir arxasını qoru. Aha. Bu bir. Sən... Oha! Buy, ala, bu oyunda belə idi. Yadıma düşdü, pardon. Pardon. Bunu götürürəm birinci. Şəhəm.
What you want? Packet secure. Heading your way. Copy. Gö alın, gö şey diyeceydim de, bunun sprisini döşeceydim buna. Ala yok. Olmadı ki bu. Sunc, aslında qəsdən ölürəm, sırf bu sitatları oxumaq üçün, başa ki. Yaxşı, zarafat elədiyi bəsdir. Bir iki şey yoxlamaq istəyirdim. Yoxlamaq istəyirdim ki, görəsən burada hansı addımı eləmək daha düzgündür. Buna bax, kartelin... Bu da haradan vurdu o? Siz özünüzü öz əllərinizlə məhv verirsiniz. Həsən ziyanı bizim tutmaq istədiyimiz Həsən. Nəsə, getdik. Getdik. Çox artist eləmiyik. İndi biraz seriozla oynamaq vaxtıdır. Burası çömələmə yansıydı, həbsə başa düşdüm. İndi seriozla oynamaq vaxtıdır. Bu bir. Ay, ay, bağışlayın xanım. Bo. Oy. Seriozla oynadım. Seriozla, gördünüz nə tər seriozla oynadım. Nəsə, uşaqlar, bilirsiniz də, mən bu şeylərlə yaxşı deyil aram. Deyəm, burada kimsə var, ha? Gamepad, kontrollerlə şey. Aha. Bu öldü. Burada kim qaldı? Şo, öldü da. Silahı gizlət. Qaz hazır deyilə, şey, bıçağı. Bıçağı yox, şey, iğnəni. Al, bu da belə. Dəbaq, götür onu. Biz bunları nə götürürük ki? Obisləri öldürdük, bunu götürürük. Biraz məntiqsiz gəldi mənə bu. Bəlkə bu vacib biridir, ona görə. Dəbaq, yetduq deyir. 30-dur onun maşına. Qəşək iş gördünüzsüz, Həsən də. Bizim hədəfimiz Həsəni tutmaq. Gəl onu oyadaq və danışaq. Danışacaq mı? Mən inandırıcı ola bilirim. Ooo, qəşək, inandırıcı olacaq xala. Amsterdam, Polkovnik Vargas, Naçalnik Leswell. Zvanyalarla birbirimizi çağırırsa demək ciddidir hər şey. Alejandro, çox vacib köməyinə lazım var bizə. Qulaq az, kartel Las Almas. Las Almas nədə? Sərhətdən kimsə terörist aparmaq istəyir. Sən ona qarşısını almalısan. Obyekt kimdir? Mayor Həsən Ziyani. Ya, başqa adı Johnny Sins. Hansı tərəfə? Nə vaxt bu gecə? Amerika ilə Meksika arasında sərhət. Aaa, qəşək. Alejandro ilə oynayırıq. Bu arada mənim cüngar kimin adı da Alejandro'dur da. Bilirdiniz. Alejandro, səndə Dvijenya var. Migrantlar suda. Kartel sizin fikrinizi dağıtmağa çalışır. Əslində, əsas hədəf o deyil. Yaxşı, bəs FBR-dadır. Bir saat burdan məsafədə. Yaxşı, Rodolfo, migrantlar bizi sadəcə fikrimizi dağıdır. Obyekt bizlə, hədəf bizlə uzaqlaşır. Ola bilər onu dənizdən keç, çaydan keçirlər qayıqla. Yoxlayaq, davay işləyirik. Alejandro, Həsəni qoyma sərhət keçsin, yaxşı boşa çıxın. Sərhəti keçsə, pisə, gücümüz qutarır. Biz onu eləməməliyik, davay ki, mümkan verməməliyik ona ki, keçsin sərhədi. Arada qatıq cümlələr alına bilər, sürətli tərcümə eləməyə çalışıram deyə. Amma siz başa düşürsünüz də. Polkovnik, buradadır bax, qərb şimalda. Onların qayığı, saxla. Aha. Qayıq. Həsən Ziyani orada sprite çifti, bax. Həy, eskuça. Alejandro, Alejandro! Mənim cüngarikimin adı, getdi cüngarik. Mən buna cüngarik deyəcəm. Qabaqda divar var, hazırlaş. Las Almas İranla iş görür, o çox nəsə yeni bir şeydir. Bəs Həsən getsə... Hədəf dəyişəcək, bax səslər. Nə, bu, nə oldu? Kimdir bu? Hədəf təmizdir, babşım.
Bu akşam hedef sərhədi keçdi, biz arxasıca gedirik. Məsləhət görmürəm. Sizin nə səlahiyyətləriniz var, nə rezerviniz, bilirəm. Aa, biz sərhədəsinə keçməməliyik, amma keçdik. Rodolfo, davay, pilləkənə, təcili. Aha. Həsən ziyanı keçdi sərhədi. Görürsən onu? Yox, o qaçdı. Gedək onun arxasıca. İrəli. Haydi, indən sonra gün qayrıqma baxanda bu Alejandro yadıma düşəcək. Getdik, yaxşı. Buna bax, mənə, özündəki silaha bax, mənə verdiyinə bax. Aha, Həsənin burada dostları var, bizdəkindən çoxdur. Ehtiyatlı ol. Həsən sərhədə keçdi. Burası Amerika sərhədinə yoxsa? Yəni Amerikaya girdi yoxsa? Yoxsa Meksika sərhədinə? Çöldə kimsə var, deyən. Yaxşı, səbirli olun. Bura, bura, gəldim bura, narahat olun. Hey! Sakit dur. Aa, əlim dəydi, ala! Ay, bağışlayın. L2 deyirdi də, prosto pritsellənməklə üstünə. Sakitək, gir çəri. Gir çəri, bilət. Sio, təmizdir buralar. Divdədir deyir ev. Hansı ev ora? Başa çıxdım, görürəm. Tutsalar peçimiz odun qoyacaqlar, bilirsən. Açıram, davay sən də bax. Ha, mən açıram, sən şey deyirsən. Hə, mən açıram, bu şey deyir. Ehtiyatlı ol, serjant. Ha, divara yaxın durdum, hə, sonra. Spesnaz, xüsusi qüvvələr, xüsusi qüvvələr, xüsusi təyinatlar. A, bıy, öldürməməliydim. Deyir, Grajdanskini öldürdün, öldürməməliydim. Bilmədim ki. Special forces! Special forces! Drop your weapon! Fuck you! Get out of my house! I'm special forces! Get the fuck back! Now! Davay, rədd ol burdan. The men who came through here, where did they go? Adamlar keçdilər burada, ara gediblər, o tərəfə deyir. Rodolfo, vamos. Rodolfo, getdi ya tərəfə. O tərəfə gedirik. Hasan se escapó, hay que moverse. Hasan gedir, tələsməliyik. Bıç, unitaz. Yox, unitaz lazım deyil. Aa, deyiləndə nə? Amıq, apar da mən, apar. Mən aradan bilim ara getməliyik. Aa, bu tərəfdən. Aa, gör, harayla keçiblər. Evlərin içindən gizlənə-gizlənə. Babşım, sizin yanınıza polislər gəlirlər. Ha, başa çıxdık. Polislərdən gizlənmək lazımdır. Kartelin şey. Ha, gül eləməliyəm. Aha, bilmirəm, day dəydi, dəymədi. Alejandro, qırıl da burdan. Gör, ara getdilər, deyir. Haradasan, yaxşısan deyir. Qaldır görün, bu nədir ki? Bunu qaldırıq, nə arayacağım? Ara ket, ay, ara yol, bildim. Həsənə bax, girən kimi nə vardı, gizlənə gizlənə. Hə, Həsən deməli burada təkdir, hə? Amma təkdir. Sakitirə, sakitirə. Mənə bir nəfər lazımdır, davay deyir, arxasıca. Hey, hold it! Yesenia! Hands up! Ay, ay, ay! Əllər yuxarı, əllər yuxarı, əllər yuxarı. Bu, amıxa bax, Grajdanski deyilmiş. Grajdanski, o üçün yaralı deyir. Söhbət nədir? Biz qanunsuz keçmişik sərhədi. Söv, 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 söv.
Qabağa gedin, əllər yuxarı, görüm əllərinizi. Yoxsa güllələyəcəm. Polkovnik Vargas xüsusi təyinatlı terrorist axtarırıq. Gözlə, Gomez. O onun adamlardır. Amma karteldəki adamlara oxşur az sifatları. Hədəf anı biz onu tapdıq. Oha. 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 Amıxa bax. Amıxlara bax. Raketlə vurdular, partlatdılar polisləri. Qabı amıx idi bax. Aa, yo, ağzımın içini atma. Təntirəm axı. Bu nəsə mənə heç kömək eləmir ha, deyim sənə. Ya, heç ayım asist eləmir ha, deyim. Ya, eləyir də mən başa düşmürəm necə işləyir. Götür görmə bunu, yoxsa bayaqdan tapança ilə qalmışam. Salam ölök, nə deyir? Hə, qabağa get, mən qabaqdan bloklayacam. Bura getməli, yaxşı. Gül görüm qapını. Gilermo polis! Dayan Gilermo, gözdə Gilermo sən ağlasın. Hala, mən də ta-ta-ta-ta eləyə bilirəm, bax. Bu nədir? Bu polimiyota oxşuyur, xoşuma gəldi. Bu da adi tapançada, kalaş. Neyse, gözdə bununla gedir. İşıq granatı, götür görüm. Lazım olar. Hədəf aradın, həsəni tap deyir, Ta-ta-ta-ta-ta! İkinci etaja gedirəm, qır görün bunu. Siz niyə belə girirsiniz, hamamda gizlənməyə xoşlayırsınız? Bu. Bu, buralar nə pis gündədir? Diva, oha, pullara bax, oha! Sonuncu qapı, buradan o yüzden gedməyə yeri yoxdur. Lan Həsən. O Həsən budur. Dayan başa düşmədin bizik bu. Hər şey yandırın. Bilirsən mən kiməm? Sən terroristsən Pandeho. Rodolfo deyir mən əskərəm. Mən burada müharibədəyim. Sən amıxsan hə? Alejandro hanı? Yox. Gözü qoy yansın. Qorbanı yandığı kimi. Ala qaçdı getdi amıx. Alejandro tüstü görəm nə olub? Alejandro deyir. Rodolfo! İçəri gedirəm. Polkovnik mən çıxa bilməyəcəm. Haradasan Rodolfo? Qasan getdi. Onu bugün bində aparırlar. Rudy! Atlantikada nəsə gedilir. Orada gəmi də amma onun üstündə də yük var. Şo öldür Rodolfo. Rodolfo oldu grill. Gözdə brat. Ay yox ha. Alejandro kişi adam çıxdı ha, xoşuma gəldi. Cungarika Alejandro'nun şərəfinə bananın %1 hissəsini verirdim. Çox olmaz. Las Almas'da Hasan kartelin qoruması altına keçdi. Amerikanski, Meksikanlı spetsnaz təsdiq elədi ki, qasan var orada, qasanın yükü var orada. Bilmirik hara gedir, amma raketlər var da, bilmirik hara hədəflənib. Bunu da bilmək üçün gərək Hasan tutub sorğu-sual eləməliyik. Biz Meksikaya Sopnon Ghost'u göndəririk. Lüboy dəstəyə, vabşəm onları təmin edir dəstəklə. Biz Meksikada müharibə başlada bilməliyik, əlbəttə ki, başda olmaz. Ona görə də Philip Graves'i və onun komandasını işə salacaq. Aha. Nəsə, xüsusi təyinatlıların kvadratını işə salırlar. Alejandro ilə birləşib, bu üçümüz gedirik onu tapmağa. Alejandro, Maktaviş, soft olar, leytinant. Vəzəz qazala, sən qozsun. Getduq. Aha, Ruhlar Şəhəri sizi salamlayır. Xoş gəlmişsiniz. Yenidə Meksikanı gördü ilk dəfə. Bu Meksika deyil, bu Las Almas'dır. Shepard'ın adamları gələcək birazdan sonra. Onları baza təşkil eləmək lazımdır. Mənim bazam sizin bazanızdır, deyir.
Na, kartelin bazası buradan 10 kilometr məsafədə. Davay, getdik. Bu mənim muavinimdir, Rodolfo. Mən ruhlardan qorxuram. İspanskiyini bilirsən, İspan dilini bilirsən? Yox. Öyrədərik. Qəşək. Qəşək. Alejandro xoşuma gəldi. Pis döl. Pis döl. Ghost burada nəsə yaman əsəbidir. Bilmirəm niyə. Başqa bir Shepard'ın adamlarına baza təşkil edəcək Alejandro. Sakitləş. Burada normal dəyişik. Aha. Küçələrdəki silahlarla polis həll eləyər. Las Almas'da böyük problemdir deyir. Aha, öz başınalıq var bu olsun burada. Los Vaqueros, Cowboy. Biz bu şəhəri sevirik, bu şəhərə həyatımızı verərik. Söhbət nədir? Burada öz başınalıqdır. Hərbiçilər də kartel özü sifariş edir bəzən öz tərəfindən. Uşaqlar, şarlar və silahlar deyir, qeyri-adidir. Even the children, especially the children. Söhbətə bax. Bu nə şeylərdir? Narkomantas, narkomantas. Messages from El Sinombre. Warnings marking territory. Ala, dayandıra da bilmirəm ki, izah edeyim söhbəti sizə. Küçələrdə ölüm gəzir. Sinombre kimdir? El Sinombre adsız deməkdir. Las Almas kartelinin başçısı hardadır o? Heç harda. Heç kim bilmir ki kimdir. Amma hər yerdədir El Sinombre. Çox qəribə işdir. Amma Vaqueros'a xoş gəlir. Vaqueros bunlar deyir. Belə maska ilə yeri yoxşayasan, nə deyir? Oya kalmalı, nə danışsın? Nəsə öz başınalıq gəzir. Polis karteli şey eləyə bilmir, otuzdura bilmir yerinə. Kartel də yerli əhalini öz tərəfinə çəkir. Pul paylamaqla. Aha, Qasan deyir ki, çayın o tərəfindəki kənddə gizlədilir kartel tərəfindən. Biz də gedirik onu tutmağa, başa düşdüm. Vaqueros, yaxşı getdik. Hasan hardadır? Ağ iki mərtəbəli ev, getdik ora. Vaqueros şeylər, bunlardır da, bu Alejandro'nun komandası. Victor'un komandası, diqqət, 3-2-1 getdik. Nə olar, Ghost'la verin. Ay, bə, sopun yenirəm, Ghost'la verin on yaxda. Qrajdansklərdə, ədir, kartel onları qovub. İndi onun yeridir bura, kartelin. Qasan gizlətmək üçün iş yarayar. O, nə qəşə silahdır, xoşma yarayar. Nəysə, güllələrin yarısı boşa gedir. O. Güllələrin yarısı boşa gedir. Gözə, burada bir dənə amıq var. Görürəm bunu. Görürəm, amma vura bilmirəm. Əla. Super. Salam mələkə, bu öldü. Bu da, bu velosiped imiş. Elə bildim adamdır. Davay, evi təmizlə, deyir Hasan Arx. O, MX-9. Nədir, bilmirəm, o yaxşı, yaxşı. Gör, görmə. Bu, bunu dura başınıza da bax. Qulağımın dibinə nə təpisi burada. Otaq da təmizdir. Həsən, heç bir izi toz da yoxdur, deyir. Təmizdir, bəs sakinlər hamısı anı. Kartel acımasızdır, ona görə qaçdılar bunlar. Divara, qapıya, davay, hazırlaş. Qapımı mənə açdırasız da, nə olsunuz da, məni niyə qabağa buraxmırsınız? Götdük, davay o qapıya deyir. Gözdə. Viktor 2, bu 1-1-dir, tüstü qoyun, biz törə çıxırıq. Başa düşdüm, tüstü qoyduq. Və sənin yaxınların ardadır, Alejandro. O sirdir, Hermano. Elə daha güvənlidir. Tüstümüz var, deyir. Getdik. Arxamıza, sop. Həsəni burada gizlədiblər. Bax, sisdə olacaq, deyir. Bax, perimetrə hat edirik, şturm edirik. Qırın, öpürəm sizi. Ox.
Alejandro qabağımdan keçməsəydi qulağına dəyməzdi güllə. Salam mələk. Salam mələk. Oha, Gibrit M203. Bu nə silahlardır la? Ar yuxarı gedirik. MX9. Auga oxşuyur biraz. Bullpup. Yadınızdadır Bullpup köhnə Counter Strike-da. 2-1-di deyəsən. Oha. Oha, o nə idi la? Pup pup elədi. Ha, sən bu qapıda arxasını olmalıdır. Bo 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 bo. İçəri girəcəm, sağdan soldan çıxacaq bax. İçəri gir, girdim də amıx. Otağı tutun, mən qoruyacam. Təmizdir, Hasan yoxdur, Hasan tualetə düşüb. Hasan tapılmadı. Güllələr, qəşəng. Bu nədir? O, raketlərimiz də var. Ha, Al-Kul sonun bayrağıdır. Ay, güllə yoxdur, şu. Komandante, burada ordu gəlir bura. Ay, içine pox, nə? Ordu. Onların bizim köməyimiz gəlir, yox deyir, kaş. Rədd olun burada, biz nə qarəcəyik bəs? Qoruyuruq onları. Meksika... Aaa! Söhbət nədir? Ordu gəlir, çöldəki adamlara dedik, rədd olun, gedin. Çünki... Ordu gəlir. Və indi Meksikanlı ordu ilə dalaşırıq, çünki onları kartel pul verib tutub. Onlar karteli köməkdir ki, Hasanı qorusunlar. Döşə geçsin bu indidən, gözləmə. Oha, bunların silahına zada bax, Allah, mən də... nə zor şeydi, Allah. Oha, gönə zor söhbətdir. Bu da belə. Belə səpərləyirəm hamısını. Oy. Bir dən də. Qəşək, təmizdir deyir buralar. Bu da belə getdi. Oy, nə pis qoydular, ala. Şo, 3 dənə qaldı, getdik. Bəs, qaçdıq. Oy, qaçdanamıq, hə. No, babat qırdım, hadi, deyəmişsə raket atanlar. Qumbara ilə. Davay, aşağı düşdük, getdik, deyir. Dağlarda qasarıq onlardan. Davay, düz körpüyə. Gedək, körpüyə gedək. Hədəf çatdını, neysə. Oy, Rodriguez! Görəm, bunları piçə bilərik, hansını yoxsa oyun tərəfində nəzərdə tutulmuyum ki, mən bunları piçim. Deyəsən, nəzərdə tutulub, ha? Sanchez yıxılı, boşun, Rodriguez, Sanchez, dayan, ala, neçə nəfərs? Budur, Sanchez, buy, Allah rəhmət eləsin, getdik. Yolları tanıyırsan, getdik, deyir, tanıyıram, hə, deyir, orada da bilir. Nəysə, bizə evakuasiya lazımdır, orduya qarşı çıxa bilməliyik. Rodriguez, davay çağır gəmini. Gəmi dediyimiz dırnaq arasında, yəni bunlar daşıyacaq transport. Aa, bu belə olmaz axı, belə olmaz axı. Buna çox gücdür axı. Amma hamısı zirehli deyil, əslindən o yaxşıdır, bax. Hamısı zirehli olsaydı, peçimizə odun qoyardılar. Təmizdir mi? Hə, amma yenə gələcələr, getduq. Nəysə deyir, itibdi deyir, aha, getdik. Set itibdi deyir, çağıra bilmirik. Aha, nəysə deyir, siqnalı göndərdi, ümid edirəm ki, eşitdilər bizi. Gəldi bax. Oy! Bo, ala, yazıq düz götünə girdi raket. Nəpsdəydi raket, yazığım gəldi. Güllə yoxdur, güllə yoxdur, güllə yoxdur.
Başka artıran var. Ha var. Başka. Yararlar var. Yox, prosto yazığın içsalatı raket tərəfindən dağıdıldı. Gəl. Ciyər dağıtmaq buna deyirlər. Bax, raketlə nə tər qoydusa. Yazıq havada uçdu, prosto fırlandı. Nə o cırıq-cırıq olmalı idi, amma olmadı. Nə o bir dənə minusdur. Adam cırıq-cırıq olmursa bu belə oyunda partlayışdan. O böyük bir minusdur. Belə bir oyuna, mən tərəfindən. Bu realistik deyirlər. Hop. Ooo, nə qəşəy mənzərəli yerdir. Meşə. Alejandro, ara gedirik. Sop, gedirik, davay. Sniperlər var deyir, hə? Haradadır sniperlər? Onlar oradadırlar, inan. İdarə, kontrol, Viktor 1-dir, nəm. Hara gedirik, yala. Hoppanmaq. Hoppandım. Ha, dedin hoppandın, mən dedin hoppan, mən də hoppandım, damıq. Başa düşmədim, dedi hoppa, mən də hoppandım da. Ha, hoppandım, nəysə, bu tərəf hoppanmaq lazım imiş. Mən də durdum, hoppandım aşağı. Rodriguez, sviyaz var deyir, yox. Çaya getməliyik, tapdım. Eşdirsiniz bizi, şey gəlir, vertolyot. Yer tutun, vabşam, davay, arxadan vuracaq onlara. Nu, teman tutasız, davay, getdik. Alejandro'nun arxasıyca, gedək Alejandro. Gedək Alejandro, gedək. Sonra. Mən hara vururam? Bo olmaz belə. Belə eləmək olmaz, çit istifadə eləmək olmaz. Bo da. Raket atmamıq. Bunun təsarrufatı dəmirdən zatlandı, nədir, platindəndir, nədir? Bu niyə belə dözümlüdür? Güllə var. Güllə var. Aa, güllə ver mənə. Qəşəy, bunu arxasından güllə götürə bilərəm. Yo, Rodrigoz, pis deyilsən. Ey, şey, Alejandro, getdik. Bundan da güllə yığıram, qəşəy. Mənim silahım nədir bu arada? Çox xoşuma gəldi. Çox belə... Oha! Nə qəşəy mənzərədir. Siz bu mənzərəyə baxın, adam heç döyüşmək istəmir. Nəysə, bizə eşitmədilər. Burada nətər gedəcəyik, zəng eləyə bir də deyir bu tərəfə. Hansı tərəf amıq? Aşağı düş, serjant. Hoppandım al ayaq. Ayağın altına bax, deyir. Bu deyir, sıldırımlar təhlükəlidir. Qayalar. Burada deyir, biz dərslərdən qaçırdıq bura. Amma deyir, narkotik satanlar hər şeyi dəyişdilər. Oha, deyir. Bo, sniper, getdik. Rodriguez öldü. Zor zərbəydə deyir. Ghost təriflədi, qəşək. Qəşək, Ghost təriflədisə zor vurub deməli, həqiqətən kimdirsə. Dəyən, indi o ölən kim idi? Rodriguez, inanmıram o ölçünə, o baş... Şey, baş qəhrəman da olmasa, yəni, vacib adamlardan biridir. Elə fikirəş... Aaa, yox! Bələ. Vaxt vardı, mən heç Call of Duty oyunların heç birində ölmürdüm, başa düşsünüz. Ya ölmədən keçirdim oyunu. Aha, bu dəfə tullandım, yaxşı, bu dəfə olar. Oy, o ağ nə idi elə? Getdik, görün burdan. Neçə nəfər qalmışıq? 3 nəfər. Burdan tullanırıq, deyir. Silahınızı itirməyin, getdik. Çim-çim vaxtıdır. Uff, nə dəydi. Uff, şəhb belədi. Hər şey yaxşıdır, deyir. Nəfəs alalım, deyir. Aha, hamıya Viktor 01-də eşitirsiniz. Bu kölgə 1-dir. Siz mənə eşitirsiniz, təkrar edirəm.
Görünür ki Amerikanlılarda səslənir yani. Aha. Gəldi yine pır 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 eləməyə. Quruşka tapancalarından. Bir. Bu iki. Gör altı aim var da. Altı aim yoxdur. Yoxdur. Başa düşsən. Çox az da altı aim. Camat nətər oynayır ya şeylə. Gamepadla, joystickla. Heç cür başa düşmürəm. Alejandro'nun arxasıyca. Alejandro'nun arxasıyca gedirəm onsuz da. Gözde dayanma deyir. Davay üz. Üzürüm, üzürüm, üzürüm. Suyun altına gireyim. Bu olmaz. Belə eləmək olmaz. Bu öldü. Mən deyirəm ki böyrəyini tutur. Bu da belə. Amma xara qaçsan, amma qaçma. Getdi. Bu da getdi. Burada bir dənə amıq var idi. O qaçdı qabağa. Hara getdi o? Körpüdə dedilər var deyir. Maşın bizimkilər deyil. Gizlənin deyir. Burada gözlürük. Şeyə qədər. Evakuasiyaya qədər. Bu nə də lan? Ha, durub gözləyirlər bunlar. Ha. Bunların zirehi var. Ha, zirehi var. Gör ölürlər, gör ölürlər. Nova gör ölürlər. Ah. Şu qəşəy. Oha, o hardan vurdu ki elə havanın ortasına. Sizi görməyə şadım bəylər. Hə, deyir qarşılıqlıdır. Get dox. Yəni də qarşılıqlıdır yəni. Öp alnının üstünə qoy. Nəyə evakuasiya üçün deyir transport tapdıq, getdik. Qasanın yerini təxmini tapdıq. 2 kilometr sizdən o tərəfə. Las Almasın territoriyası deyirdi. Ova getdi qamız. Demək ki, mən sürəcəm. Nə olar? Mən sürmək istəmirəm. Hə, si, Alejandro, ürəksən, sən sür. Qasana deyir, peçin odun qoyun. Getdi Pakovkalyev onu. Qəbul onu oldu. O, samolyot. O idi bizi qoruyan. Qəbul edildi, gedirib Hasan Petsin odun qoymağa. A, bu, de, o. Qəşəy, Graves falan zırt. Xahiş edirəm, denən ki, samolyotu mən idarə edəcəm. Yəni, raket atmağı zadı. Xoşma gəlir. Shepard'ı verin mənə, hə, qəbul olunur. Shepard sviyazdadır. Qızıl, qartal, bu kölgə bir də necə işdirsiniz? Yaxşı işdirəm, danışın. Sən adamlarına kömək elədim. Şükür ki, onların hələ də dostları var. Ona görə də səni göndəriblər. Deyir, nətərdi vəziyyət? Qasanı tapdıq. İndi gedirik onu tutmağa. Biraz da olsa tutacaq onu. Əla, şad oldum eşitməyə. Hasanı tutun, sonra xəbər eləyin. Eşitdim sizi ad boyu. Tak, şo, kölgələr hamınız. O adı, aşağıdakı adı oğlanlar. Meksikanlı spetsnazlar və 141-in döyüşçülərdir. Başa düşdünüz. Kömək eləyəcək onları, ipsio. Başa düşdünüz. Yeah. Qəşək. Ghost, bu kölgə 1-dir. Kompleksi kruq vurub sizdən signal gözləyirik. Kölgə 1, bravo 07. Sizin üçün nöqtələri işarələyirik, lazerlə. Lasanar da tapacaq. Onun axranası var, başa düşürsünüz. Gizlənməyə yer var burada, ha. Graveser havadan dəstək var, təşkil edir. Getdi leytenant. Nəysə, nöqtələr işarələ bizim üçün. Desən öl. Mən idarə edirəm. İdarəni mənə verin, raket atmağa verin amma. Çünki idarəni mənə versə, samolyotun özünü çapacağım bura. Qəşək! Qəşək! Sevirəm də bu söhbətləri. Aha, nə? Nə, hardadılar? Lazerinin deyir, işıq sağlıq. Görürsünüz bizi, yox amıq. Sardasız hə?
Aha, görmürəm amıq sizi. Sən o görmürəm. Ha, gördüm. Ah, görünmürmüş belə. Ha, gördüm də, gördüm. Ha, nə varım, raket atırım sizə. Tapdım, görürəm onları. Sizin nöqtənizi, işarənizi görürəm. Aha, siz arxadan qoruyursunuz, biz də nəysə, başım, Həsəni axranası şey eləyir, zırt-pırt. Bildim, rayonu kontrolumuz altına götürürük, siz çıxın gözləyin. Bu daha maraqlıdır, al qara. Hansı ala, hardadır? Deyir, qərbdən ilə maşın çıxdı. Hə, bir tane gördüm. O vaxtda naməlum adamdır prosta. Aha, skan edirəm, bildim. Hansı qrupu deyirsən, amıq? Hə, bu qrupu deyir. Həsəni görmürəm deyir. Hanı Həsən? Graves, you're cleared hot to engage external. We'll clear the buildings when secure. Aha, aha, yaxşı. 07, copy that. Keep your heads down. Hey, burada Türk altı yazısı yoxdur, size göstereyim. Armed personnel only. Do not fire on the buildings. Copy, armed personnel only. Neyse, ancaq silahlı adamları. Let's make some music. Şov vura bilərəm. Nav confirms, clear to engage. Nə, zdaniya der vurma, zdaniyan vurmadım axamıq. Zdaniyan vurma olmaz der. Başa düşdüm. Aha, burada qrajdanskilər var, baba, mən nə varım bunları. Ayda, cırıq-cırıq elədim, yazıq, ona bax. Qaloş parçası kimi otarıq uçdu. Nə bax, nə bax, nə bax, nə bax, nə bax, amıxa bax. Bu belə. Sonra başqa artıran var. Bu da belə. Bəlkə buna da qoyayım bir ikisini. Nəsə yox, eləməyim. Rahat oynayıram da. Ölmədi, eləmə o. Öldü. Başqa! Rayonda deyil, kimsə qaldı, başqa yox, sakitlik gidir. Siobtun hədəflər vuruldu, what boy. Ghost'a baxın, Ghost'un səsinə şüzü God of War kimi danışır, Ghost. Mən Ghost'u belə xatırlamıram, amma okey. Daha cool'dur, belə daha cool'dur. Əvvəl sakit idi Ghost, belə sakit, belə mən elə xatırlayıram. Nə oldu, ala? Diqqətli olun, deyir. Adi adamlardır bunlar. Uşaqdır, qucağını aldı apardı, ya arvadıdır qucağını aldı apardı, bilmədim. Onu mən eləmədim, özləri öldü. Bu belə. Buna bax, ölmədi. Də, öl amıq! Aha, ölmədi. Gözlə, bu kimdir? Zdaniyanı çevirdim də yəni. Bizimkilərdir yoxsa nə? Məncə deyil. Yaxşı işləyirsidir. Yəni də, görmüsən, ehtiyatlı işləyirəm.
Bu belə. Aran deyirsiniz, buranı mı deyirsiniz? Aa, başa düşmədim. İcazə verməmişdi Zanya vurmağı. Aha, vəsə başa düşdüm. Bu icazə verməlidir sonra. O, nə qəşəng dəyir. Şap-şap zırpa keçirmə. Aa, belə də görünmür amma belə də görünür. Fikir verin. Aa. İşləmədi, niyə? Bunlar belə cırıq-cırıq oldu, heç. Bu da belə. Zdaniya vurmadım axı. Boy, bula. Bu seriyanı axıra qədər bitirmək, vabşe dayanır, səbir. Əgər hər missiyada belədilərsə bunlar, xırdaçılar. Zdaniya deyir icazə yoxdur atmağa. Zor eləyirəm, tapansa mənim Zdaniya mənim istədiyimi eləyirəm. Ah, atca Zdaniya, qırağa bir dənə şüşəsini qırdım da, nə olar ki? Neyse, gözləyəcəyik, yaxın olmaz. Buradakıları vura bilirəm. Buradakıları heç nə olmur. Aha, qəşək getdilər. Bu amıq gör bir yerdə durur. Bu belə. Nə vaxt icazə verəsiniz? Vəsio, icazə verdilər. Raket nə tərs etirəm. Gördünüz, raketlərimiz də var. O, lap super raketimiz də var ki. Danışırlar da babşam, Rodolfo ilə nə əlaqə zıqqır, hardadırlar hədəf. Bu nədir? Bu nə maşındır? Bunun raketinə zada bax, amıxa bax. Gözlə, bir dənə raket istəyirəm atmaq. Bir dənə raket! Nə zor söhbət dala! Bu zor, bu da zor söhbətdir. Başqa artıran var. İndi tərəf, nəysə, hərəkət var. Sakitçilik deyil o üçün, hə? Ha, bizə icazə verir ki, qapını açaq onun üçün. Bir yana motion raketini vuraq. Qəşək. Yol açıldı deyir. Güllələyə bilərəm ki bunları. Hayda, bizimkilərə dəydi. Bizimkilərə dəydi son dəqiqə. Cırıq cırıq elədim onları, gördünüz? Bir dənə də bu dəysin. Vəsio, raketləri vurmaq, binaları vurmaq olmaz. Başa düşdüm. Ghost! Aktivliyi görmürəm, deyir. Başa düşdüm, çıxışa tərəf gedirik. Hə, görürəm sizi. Neçə dəfən öldü, ya? Ölmədi, yəni bizdan yapartdadıq. 5 dəqiqədən sonra evakuasiya, yaxşı. Orada la. Mayor çöldədir, mayor çöl, mayor çərdədir daha doğrusu. Adamlardır burası, hə? Possible ID on the target. Yeah, that's a sign.
Aha, Həsən bu da. Bu da bizim adamlar. Bunu öldürdük. Yani belə qoyduq. Üçü də oldu katlet. Siz nə şeytanlarsınız deyə. So, aha, tutduq. Hə, Həsən tutduq. Jackpot, jackpot. Hədəf bizdədir deyir. 07 qəbul oldu. Evakuasiya ilə nədir deyir, nə ayırıq? 2 dəqiqədən sonra. Başa düşdün. Hamınız başın, kolon gəlir hədəfə. Nəysə, raketi icazə verirlər ki, partlada bilərik. Ona görə döşürük prosta. Nətər gəldi. Bu bir. Bu iki. İndi siz bizi sıxışdırmışdınız. İndi mışdınız. İndi bizim vaxtımızdır. Başqa artıran var. No movement in the area. Aha. Visible targets are down. You're clear to proceed. Channel 1, copy that. Bış? Olmaz da onu öldürmək. Mənə heç kim deməmişdi. Ay deyilə bildim, ikinci dəfə verəcək təzəm bunları qırmağa. Bu bizimki deyil. No movement in the area. All stations, visible targets are down. You're clear to proceed. Nəsə deyil, tərpənə bilərsiz. Nəsə, transport yaxını. Aa, bu bizim maşındır. Aa, mən də gördüm bizim maşını partlatdım. Mənə necə bir partlatmaq olsun. Davay, davay. Mayor Qalikutsam, mən. Sizin haqqınız yoxdur. Sox çivə. Ödəyəsiniz bunun bədənini deyir. Vaxtında. Sür getdi uğamıq. Bizim aviasiyamız var. Getdik. Kölgə bir bizdədir mal. Gediruq. Bunları qoruyuruq, eləmi? Götürdük amıxı kölgələr. Və bu zor iş gördünüz. Generalla əlaqə saxlayın. Hə. Graves. Shepard'ı mənə sevindir. Götürdük. Baza yaparıq planlaşdırdığımız kimi. Biraz tez olun, biraz onu çox saxlamaq olmaz. Başa düşdüm sizi. O, bizə icazə verdilər. Harda, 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 harda deyir, qabaqda Divjeniya var. Aha, gördüm. Adi adamlardır. Bizə azapravkada şey lazımdır, identifikasiya. Kimdir? Naməlum hədəflər. Silah axtarın. Yox, silah görünmədi. Naməlumlar cənubdan. Adamlardır da, adi adamlar. Market oxşuyur, deyir. Rəqib işarə izləri var, yox deyir. Nəyəş, sürək davam edək. Görünən bir təhlükə görsəz, bura bilərsiniz. Rodolfo, sür getdik. Rodolfo ardan sürüyor. Rodolfo amıxı ardan sürür maşını. Hə, gördüm. Aha, aha, aha. Bo, aaa! Bizim şeyi vurdular, deyir. Cırıq cırıq elə bilət onları. Biz qoruyuruq bunları, başa düşdüm. Döşürük prosta. Binanı dağıtdım, naxı. Aha. Bin də bundan atıram, vəbşə. Xoşuma gəlirəm. Yerindən bir elədim. Nə vardım, bilmədim. Sürürük, bizi bu, hə. Hə, bu bizimki deyil. Bunlar da bizimkilər. Mi posición actual es el techo del edificio de restaurantes en Olmeda.
Bu belə getdi. Bu belə getdi. Yazıq elə də həvəslə kırışıya çıxırdı ki. Dənə, oradan raket kim attı? Amxa bax, raket zad atır. Bax. Aha, deyir burada şey var, kilisə var. Kilisəni vurmuruq. Bir dənə belə. Məncə çox uğurlu vurduq. Sonra bir dənə bura, bir dənə bura. Bir dənə bura, bir dənə bura. Bax belə. Səpəliyirik prosto. Bir dənə də bundan. Vso, zapravka getdi. Benzin bahalaşdı. Döyüşürəm, hara gəldi. Niyə öl dəymədi heç biri? Adamı dəydi, adama dəydi, maşını. Bu maşında partladı. Bir yanda bununla. Çox əyləncəlidir uşaqlar. Bütün günü belə bununla oynayaram. Lazımdır mənə silahı şey götürüm şey eləyim. Tək tək orada hədəf partladım. Çoğu getdi. Başqa. Ha, bu qaldı. Güllələrinizi qoruyun deyir. Qutarır güllə. Arada bir iki namıq yox, ölüb hamısı. Aha. Bir dənə belə eləyirsən. Belə hamısı məhv olur. So, məhv oldu hamısı. Başqa artıran var. Bo, bunlar nə qədəmdilər ha? Bizə raket vururlar niyə? Bo, vurdular bizi. Aa. Mənə konkret deyib ki, nəyə qarmaq lazımdır. Mən prosto mal kimi dayandım, bilmədim. O raket atır bax bizə, onu öldürmək lazımdır vaxtında. Burası yalana səpəliyirəm də belə, bəlkə kiməsə dəyər. Ən yaxşısı budur bax. Onlar ardan döşədi bizə. Ha, bunların vertolyotudur. Bayaqdan deyin də bunların vertolyotu. Məli havadaykən məhv edin. Bizi hardan vururlar ki? Bir dənə belə. Başqa artıran var. Hardan, hardan? Bizi hardan raket atırlar? Bizə hardan vurmağa çalışırlar? Görə bilmirəm yəni hədəfi. All stations, this is Hatchet 3-1. Enemies by the school building. We are approaching from the southwest. 30 seconds out. TV, we got an AA team to the school of the west. Hatchet 3-1. Nəsə o tərəfdə var. Qəşək. Remain on station for cover fire. How copy?
Hedef görmürəm başqa. Belə 1-2 dənə görürəm də o sayılmır. Ay da bizimkiləri vur. Abi bizimkilər nətər dəydi oradan? Tam lap əvvəldən niyə? Amma yaxşı da yani. Ha buradakıları öldürmüşəm onsuz. O heç. Bir yana belə. Burası buranı işarələyir deyə, yəni mənə keçən dəfə işarələdi deyə. Hayda. Belə bə belə raket düşməmiş partladıq. Raket bizə ardan gəldi, yer mən onu tuta bilmirəm bax. Raket ardan dəyir, göstərmir. Yəqin elə də olmalıdır. Prosta ara sıra mən belə çox rahat olmayayım deyə. Bir iki dənə raket atırlar. Başqa var kimsə? Aha, 30 saniyə deyir. Blue forces are on the roof of the restaurant building. HLZ will be hot. Bundan qaçır kimsə. Yox, o imkan verərik səncə qaçsın. Yox, təbii ki öldürəcəyim onu. So, bu getdi. So, güllələri yoxdur bizimkilərin. Ha bu bizimkidir, bizimkidir, bizimkidir güllə dəymə. Bunu belə elədik. Gülləni dəyişirik. Ha, şey körpün part atmalı ya. Ya yox. Amxa bax. Bir dənə amıq qala, o da bizə raket atır. Özü arxasını çevirib bizə atır ha. Nəsə bir dənə istəyəcək də onu. Varsa, var hardansa rəqib. Varsa da məni göstərmir. Bu heç, bu bizə, ha bunlar mindilər. Şo götürdük, Həsəni götürdük. Bunları da qoruduq. Sadəcə məsələ bilirsiniz nədir? Məsələ bunların danışığını qulaq asmaqdır. Danışığına qulaq asmasan bilməyəcəksən nə vaxt aran vurmaq lazımdır. Şo Həsəni götürdük. Həsəni pakovkaladıq, apardıq. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. Mən isə bu bölümü burada bitirirəm. Sağ olun, növbəti videolarda görüşənərək. On your knees. Y'all got a clear picture? Crystal. All set. All right. You're live, folks. You speak Arabic? No. Farsi? No. Of course not. And I'll speak your bastardized medieval English. Because you're all uneducated street dogs. Ah, see, we're getting off to a bad start here, son. You're talking to Al-Quds Force officer. You're the commander of a foreign terror organization. I can say the same to you. What's your target, Major? What was your target when you sent missiles to my land? Well, wild guess to nail your ass. So insolent and foul-mouthed. You will learn to respect me when your nation sees fire.
You were in bed with the cartel, Hassan. If you disappeared, no one would know where to look for the fucking stain. I have no doubt you'll take pleasure in torturing me. Who'd you get American missiles from? I don't care who they're from. I want to know where they're going. Take a look around, Hassan. Now you can either become part of the food chain, or you can start talking. I'm a hostage here. This is illegal. You're a prisoner of war. Iran is not at war with Mexico. I've broken no laws. These men and their commanders are the lawbreakers. You and your beloved General Kobani broke... Do not speak his name! You executed him and you will pay for your crimes. Allah wahdu al-qadir ala musa'adtak! I want this bastard in permanent custody or looking up at the goddamn grass. General, killing Hassan is an act of war. Keeping him is illegal. Right now, he is too hot to hold. Tell me you're getting something actionable as well. Working on it. Stand by. Actual. Let me finish this. There's nothing I would like more. But Laswell's right. Without proof, we need to turn him loose, see where he leads us. He's right here. You can't be serious. I'm afraid I am, son. Did we get anything from his phone? Affirmative. We got a hit. Good. Now. Take him back and let him go. From Hassan's phone in Mexico went through a cell tower off the coast of Spain. Hassan was communicating with someone there when we caught him. Signals tracked to a hatchery used by the cartel as a smuggling front. It's remote and on the water. Perfect to move illegal cargo, including missiles. We need to get on the ground and see if the missiles are there. Imagery shows at least four structures and a lighthouse. We need eyes inside, but it's heavily guarded by cartel. The high glass lends itself to concealment in Arakia. Ghillie suits. Exactly. I'll watch the coast for movement and provide exfil by boat. You shouldn't be alone out there, Kate. One is none. Three's already a crowd. We have no jurisdiction here, John. We roll low and slow. This is unauthorized recon by fire. We're off the books. I'll call you on another position. Let's find these missiles before Hassan puts them in our backyard.